Emektar artist Kübra Əliyeva dünyasını dəyişən oğlundan danışıb. Unikal xəbər verir ki, bu barədə bizimlə sən verilişində çıxış edib. Aktrisa verilişdə övladının narkotika qurşandığını və onu bu yola dostlarının çəkdiyini bildirib. O dərdi çəkmişəm. 46 yaşında oğlumu itirdim. Danimarkada, Kopenhagen'de oxuyan, İngiliz, Ərəb, Danimarka dilini bilən, Alman dilini də öyrənirdi. 5 il orada oxuyub gəldi Bakıya. Bilmirəm niyə. Bəlkə mənim də günahım var idi. Amma başqa övladlarım da var. Qanadımı almışam. Ətrafı, ən yaxın dostu onu etdi. Dəfələrlə qonaq etdi. Nə oldu? Qara ciyəri məhv oldu və dünyadan köçdü. Gənc yaşda yox, gec qurşanmışdı narkotika. Ağlı olan insan onu əlinə alanda birinci ailəsini düşünməlidir. Gənclərə müraciət edirəm. Narkotik sizə verən olanda onu almayın. Düşünün. Düşünün ki, bunun arxasında nələr durur. Evlər, pullar, həyat gedir. Ailə biabır olur. Amma mən biabır olmadım deyə Kübra Əliyeva bildirib.